Sabah qrupları Elm və Təhsil Nazirliyinin artıq 10-cu ildir ki, davam edən tələbə layihəsidir. Bu illər ərzində bilik və bacarıqları ilə diqqət mərkəzində qalmağı bacaran Sabah qrupları 5-ci ildə təşkil etdikləri festivalı yekunlaşdırdılar. İntellektual və potensial imkanları ilə seçilən gənclər 2 gün davam edən festivalda bir daha bacarıqlarını nümayiş etdirərək geniş auditoriya tərəfindən rəğbətlə qarşılandılar. Festivalın son günü Beynəlxalq Muğam Mərkəzinin foyesində İştirakçıların əl işləri nümayiş olundu. Müxtəlif ixtisaslardan olan 180-ə yaxın tələbə istər şüşə, istərsə taxta üzərində istədikləri nümunələri, həmçinin rəssamlıq və xalçaçılıq ilə bağlı hazırladıqları kompozisiyaları təqdim etdilər. Çox həvəslə yanaşmışıq bu festivala, çox istəklə yanaşmışıq. Yəni, çünki bu çox qürur verici bir şeydir. Mən düzdür, bu sabah qrupuna qəbul olanda artıq 6-cı il idi qəbul edim. Artıq 10-cu ildəyəm, tam yəni, çox gözəl duyğulardır. İkinci kurs almama baxmayaraq, bu festivala qatıla bilmişəm və daha çox irəli addımlamağa çalışıram. Burada gördüyünüz kimi masterclass keçirik. Mən keramika ixtisası olduğuma görə öz ixtisasıma uyğun masterclass keçirəm. Və festivalı gəzib gördükcə daha çox şahidi oluruq ki, yəni nə qədər gözəl tələbələrin əl işləri var. Festivalın proqramı daha sonra maraqlı tamaşa ilə davam etdi. Rejissor İradə Gözəlovanın quruluşunda Qurban Səyidin Əli və Nino tamaşasını izləyəcəyik. Məncə çox maraqlı bir tamaşa alınıb və bu 4-cü kursların diplom tamaşalarıdır, vida tamaşalarıdır. Onlar bizim yuvamızdan uçub gedirlər. Arzu edirik ki, yollar açıq olsun. Azərbaycan ədəbiyyatının məşhur əsərlərindən biri olan və dünyanın 33 dilinə tərcümə edilən Əli və Nino əsəri Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq ixtisası üzrə təhsil alan tələbələrin ifasında yenidən səhnələşdirildi. Böyük məsuliyyət və həyəcan hissi ilə tamaşaçı qarşısına çıxan tələbələr alqışlarla qarşılandı. Sabah qruplarında təhsil alan bizim aktyor sənəti üzrə tələbələrimiz xarici ölkələrdə festivallarda da olurlar, hər il müxtəlif festivallarda çıxış edirlər və nailiyyətlər qazanırlar. Və bugünkü çıxışlarda ümid edirəm ki, uğurlu keçəcək. Qeyd edək ki, sabah qrupları bu vaxta kimi 10 universitetdə fəaliyyət göstərirdi. Bundan sonra isə Qarabağ Universiteti, Naxçıvan Universiteti və Sumqayıt Dövlət Universiteti də daxil olmaqla 13 universitetdə təşkil olunacaq. Xanım Paşazadə, Zaur Dadaşov, Müsalə Məmməzadə, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.